Salam real izləyirsiniz və biz Prekopun ikinci günündən sizə xəbər ötürməkdə davam edirik və bugün olduqca çox mövzular müzakirə olunur və onlardan ən əsası da məhz Troika ittifaqıdır və mən hazırda istərdim ki, söhbətimizi məhz bununla bağlı Adnan Aminlə davam edək. O, Birləşmiş Ərəb Əmirliklərinin icraçı direktorudur COP28 zamanı və mən istərdim ki, Adnan bəydən soruşum ki, ümumiyyətlə Troika ittifaqı mexanizmi necə irəliləyəcək və ötən gün Azərbaycan və Braziliya arasında bir müqavilə imzalandı və bu müqavilənin əhəmiyyətini istərdim sizdən soruşum. Firstly, welcome to Azerbaijan, and I would like to ask about the session and at the same time about the Troika. And yesterday, Azerbaijan and Brazil has signed a contract between two countries. So what does it mean and what you can say about this? Well, I think this COP is a very important one because it is the COP that will start the implementation cycle. Last year in COP28, we adopted the UAE consensus that set very ambitious targets for achieving emissions reductions for climate change. But those can only be meaningful if they are implemented. So now what we are seeing with the green initiatives that Azerbaijan is bringing to the table, the approach that it is taking on renewables, this is the beginning of the implementation cycle. And I just want to congratulate them for this initiative. The things that are still missing on renewables are the infrastructure to enable faster growth and the financing. And I think these initiatives will make a big impact in terms of that. So we're looking forward to that. As Troika was established also last year at COP28. That includes the United Arab Emirates, Azerbaijan and Brazil. The three of us are working very hard together to raise ambition to ensure that climate action can keep the world safe at 1.5 degrees. I think it's very important also because these are all countries of the global south. We have begun to take leadership as emerging economies of the future, and I think the example that this Troika is giving is a very positive one for the world. Thank you so much. So would you like to add something additionally? No, I'm really wishing my best for the Azerbaijani presidency. We are going to be fully supporting them to achieve a very successful outcome in Baku at COP29. Thank you so much. Hatırladım ki, Adnan Bey'in zamanı çok az olduğu için ben sadece sorularımı verdikten sonra onun sadece cevaplarını dinleyebildim ve hazırda isterdim ki onun cevapları barədə size kısa məlumat verim ve Adnan Amin bir daha qeyd edirəm ki, mənim müsahibim idi və o Birləşmiş Ərəb Əmirlikləri, yəni ötən il COP28-ə sədr olan ölkənin icraçı direktoru idi və mən istərdim ki, onun çıxışını az öncə danışdıqlarını sizə tərcümə edim və onun da söylədiyi kimi, bəli, COP29 olduqca əhəmiyyətlidir və ötən il Dubai'da qeydə alınan konsensusla əlaqədar olaraq biz bu il COP29 zamanı bütün nəticələrini daha yaxşı şəkildə əldə edilməsi ilə bağlı öz mövqeyimizi artıq burada göstəririk və biz görürük ki, sözün əsl mənasında Azərbaycanda gedən hazırlıqlar və Azərbaycanın 9 ay ərzində gördüyü işlər necə də böyükdür və bu hər ölkənin edə biləcəyi bir iş deyil və artıq mən öz gözlərimlə şahid oluram Prekop zamanı ki, hazırlıqlar yüksək səviyyədə gedir və burada ikinci duran əsas məsələlərdən biri də məhz Azərbaycanın bərpa olunan və yaşlı enerji keçid dövrü ilə əlaqədardır ki, Azərbaycanın bu sırf alternativ və bərpa olunan enerji potensialı olduqca böyükdür və məhz bu böyük potensial onu deməyə indidən əsas verir ki, gələcəkdə Azərbaycan məhz bu sahələr üzrə də dünyada aparıcı ölkələrdən birinə çevriləcək və COP29 zamanı da müzakirələr zamanı mən əminəm ki, bütün bunlar xüsusi olaraq vurğulanacaq və COP29-un da olduqca önəmli qərarları və razılaşmaları əldə edəcəyinə də əminəm deyə Adnan Amin az əvvəl öz müsahibəsində bizə bildirdi. Elə qeyd etdiyimiz kimi, müxtəlif panel müzakirələri gedir, müxtəlif sahələrə əhatə edən panel müzakirələri gedir, konferanslar təşkil olunur, müxtəlif sessiyalar hazırda mövcuddur və biz də onları ayrı-ayrılıqda işıqlandıraraq sizin diqqətinizə çatdırırıq. Lakin siz də real izləməkdə davam edin və Prekop29-la əlaqəli bütün məlumatları biz sizə irəliləyən saatlarda daha ətraflı şəkildə təqdim edəcəyik. Hələlik isə mənlik bu qədər.